Azərbaycandakı diplomatik korpusun nümayəndələri işğaldan azad edilmiş daha bir şəhərdə, Ağdamda törədilmiş erməni vandalizmi ilə yerində tanış olublar. Səfirləri, hərbi ataşeləri və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndələrini Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev, Ağdamın icra hakimi Vaqif Həsənov və digər rəsmi şəxslər müşahidə ediblər. Bugün Ağdam şəhəri, bəlkə də biz deyə bilərik ki, dünyada urbisayt, yəni şəhərə qarşı həyata keçirilən genosidin açıq bir muzeyidir. Və bunu da bütün beynəlxalq ictimaiyyət görür. Amma Azərbaycan öz konstruktivizm siyasəti ilə, öz quruculuq siyasəti ilə regionu, buranı da, Ağdamı da yenidən cənnətə çevirəcəkdir. Və möhtərəm Prezidentimiz tərəfindən də qeyd olunduğu kimi, Azərbaycan buradakı bütün maddi və dini abidələri də yenidən bərpa edəcəkdir və onlara da öz sayğısını və qayğısını göstərəcəkdir. İndoneziya səfirliyinin Azərbaycandakı nümayəndəsi Yusif Yusif yol boyu gördüyü mənzərədən dərin kədər hissi keçirdiyini bildirdi. Diplomatın ermənilərin Ağdamın Cümə məscidində heyvan saxlaması məsələsinə münasibəti belə oldu. Ümumiyyətlə, heç bir söz demək olmur. Bura ibadət evidir, mühafizə olunmalıdır. Allaha hörmətiniz yoxdursa da belə işlər görməməlisiniz. İzah etmək çox çətindir. Pakistanın Azərbaycandakı diplomatik missiyasının nümayəndəsi Nəvid Ancum da gördüklərini sözlə ifadə edə bilmədiyini dedi. Təkcə məscid məsələsi deyil. Ümumiyyətlə, digər yerləri gəzdikcə insanın gördüklərini, hətta təsəvvür etməsi belə çətindir. Şəhəri tamamilə dağıdıblar. Bu miqyaslı dağıntıları necə törətmək olar? Bu, tamamilə barbarlıq əməllərdir. Məscid məsələsinə gəlincə, onlar hətta o qədər irəli gediblər ki, müqəddəs binalarda, ibadət evlərində heyvan saxlayıblar. Buna görə necə kədərləndiyimi izah edə bilmirəm. Digər tərəfdən, şəhərin işğaldan azad olmasına görə çox şadam. Məsciddə namaz da qıldım. Məscid demək olar ki, təmizlənib. Sizi təbrik edirəm. Əldə etdiyiniz nailiyyət fenomenaldır. Ermənilərin törətdiyi əməlləri bu dəfə də şərh etməkdən qaçanlar oldu. Sözü gedən nümayəndələr əsasən danışmaq üçün səlahiyyətim yoxdur deməklə suallardan qaçdılar. Qeyd edək ki, Ağdam rayonu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında imzalanmış birgə bəyanata əsasən 20 noyabrda boşaldılaraq Azərbaycana təhvil verilib.